Mesele numara 7, sayfa 75. Diametrin uc nöqtələrinin koordinatları 2, mənfi 1, 4, 7 olan çevrənin tənliyini yazın. Bu çevrənin üzərində yerləşən və absisi mənfi 1 olan nöqtələri tapın. Deməli, diametrin uc nöqtələrinin koordinatları verilib. Mənfi 2, doğrusu 2, 2, mənfi 1 və 4, 4, 7 olan diametr verilir. Və bu çevrənin tənliyini yazmalı lazımdır. Əvvəlcə elə asanlıq üçün şəkilini çəkək bu çevrənin. Uc nöqtələrinin koordinatları 1-i 2, 2, 2, mənfi 1 buradadır. Bu olsun bu A nöqtəsi. İkinci nöqtəsi, uc nöqtəsi isə 4, 4, 7. Bu da olsun 7. B nöqtəsi. Bu diametrdir. Bu diametri olan, deməli, çevrə də olacaq təbii ki, belə bir çevrədir. Bunun tənliyini yazmaq lazımdır. Çevrənin tənliyi bilir ki, ümumi şəkli x çıxılsın A kvadratı üstə gəl y çıxılsın B kvadratı üstə gəl R kvadratı, bərabərdir R kvadratına. Çevrənin tənliyi belə bir şəkildədir. Onda bizə lazımdır, bilmək lazımdır A-nı, B-ni və R-i. R burada çevrənin radiusudur. Diametri verilib, uc nöqtələri. Diametrin radiusu tapmaq üçün diametrin uzunluğunu taparıq və onun yarısı olacaq radius. Radiusun uzunluğu. A ilə B isə çevrənin mərkəzinin koordinatlarıdır. Onda birinci biz elə bu diametrin ortasının orta nöqtəsini tapsaq, bu olacaq bizim çevrəmizin mərkəzi. Bu nöqtəni tapmaq üçün də iki nöqtə arasındakı məsafənin yarısını tapmaqla tapa bilərik ki, bu nöqtənin koordinatları hansılar olacaq. Bu nöqtəni işarə eləyik O nöqtəsi ilə. Onda O nöqtəsinin koordinatları olacaq. İkinci nöqtənin koordinatlarından birinci nöqtənin koordinatlarının fərqinin cəminin yarısına. O nöqtəsinin koordinatları olacaq. B nöqtəsinin koordinatı üstə gəl A nöqtəsinin koordinatının cəminin yarısına. 2 üstə gəl 4 dün yarısına. 2 üstə gəl 4 6 böl 2 və mənfi 1 üstə gəl 7, 6 böl 2. 3, 3, yəni O nöqtəsinin koordinatları 3 və 3-dür. Bu oldu bizim çevrəmizin mərkəzi. Koordinatları 3 və 3. Onda bu nöqtədən, bu nöqtəyə qədər olan məsafəni tapsaq, bu bizim radiusumuz verəcək. Onu da tapaq. Yəni, R bərabərdir kök altında. A oldu bizdə 3, B də oldu 3. Kök altında X B nöqtəsində 4-dür. 4 çıxılsın 3-ün kvadratı. Üstə gəl. Y isə 7-dir. 7 çıxılsın 3-ün kvadratı. Bu da bərabərdir. Kök altında 4 çıxır 3, 1. 1 üstə gəl. 7 çıxır 3, 4. 4-ün kvadratı 16. Deməli, R bərabərdir kök altında 17-yə. Onda çevrəmizin tənliyi olacaq. X çıxılsın 3-ün
kvadratı üstte gel y çıxılsın 3'ün kvadratı bərabərdir 17'ye. R'in kvadratı 17'ye. İndi B bundan əlavə deyir ki, bu çevrənin üzərində yerləşən və absisi mənfi 1 olan nöqtələri tapın. Bu çevrənin üzərində yerləşən və absisi mənfi 1 olan nöqtələri tapın. Absisi mənfi 1 olması, yəni x-in yerinə mənfi 1 yazarıq. Onda y-i taparıq. Mənfi 1-dirsə, x mənfi 1-dirsə, onda bu tənliyi də yazırıq. Mənfi 1 çıx 3-ün kvadratı. Üstə gəl, y çıx 3-ün kvadratı bərabərdir 17-yə. Buradan mənfi 4-ün kvadratı 16, yəni y çıx 3-ün kvadratı bərabərdir 17 çıxılsın 16. Bu da bərabərdir 1-ə. Onda y çıx 3 bərabərdir mənfi 1-ə birinci halda. İkinci halda isə y çıx 3 bərabərdir 1-ə. Buradan y bərabərdir 2-yə. Burada isə y bərabərdir 4-ə. Onda həmin nöqtələrin, o absisi mənfi 1 olan nöqtələrin koordinatları olacaq mənfi 1, 2 və mənfi 1, 4. Həmin məsələnin B variantını həll edək. Diametri 12 cm olan və mərkəzi koordinat başlanğıcında yerləşən çevrənin tənliyini yazın. Bu çevrəni 6 vahid sağa, 5 vahid aşağı sürüşdürün və onun da tənliyini yazın. Deməli, diametr verilib ki, diametr 12 cm-dir və mərkəzi koordinat başlanğıcındadır. Onda bu tənliyin, çevrənin tənliyi olacaq x kvadratı, üstə gəl y kvadratı bərabərdir. R diametrin yarısına bərabərdir. 12 böl 2, 6. 6'nın kvadratı 36. Sonra deyir, bu çevrəni 6 vahid sağa, 5 vahid aşağı sürüşdürün. Bu çevrənin ümumi şəkildə tənliyi bilir ki, x çıxılsın a kvadratı, üstə gəl y çıxılsın b kvadratı. Bərabərdir R kvadratı. Bu şəkildədir. İndi hal-hazırda X A da 0-dır, B də 0-dır. İndi deyir, lakin deyir ki, çevrəni 6 vahid sağa. 6 vahid sağa sürüşdürəndə onda A bərabərdir 6-ya. B aşağı və 5 vahid aşağı. Onu B də bərabər olacaq mənfi 5-ə. Bu verilənləri yerinə yazsaq, onda yazıb çevrənin tənliyini yazaq. X çıxılsın A-nın yerinə 6 kvadratı, üstə gəl, Y çıxılsın mənfi 5, olacaq üstə gəl 5 kvadratı, bərabərdir. R də qalıb dəyişilməz, 6-nın kvadratı 36. Baxaq C bəndinə. X çıx 3-ün kvadratı, üstə gəl, Y üstə gəl 2-nin kvadratı, bərabərdir 16 çevrəsi. 6 vahid sola, 3 vahid aşağı sürüşdürülmüşdür. Çevrənin son vəziyyətinə uyğun tənliyini yazın. Hal-hazırda tənliyi x çıx 3-ün kvadratı, üstə gəl y üstə gəl 2-nin kvadratı bərabərdir 16 olan çevrədir. 16 vahid sola, 3 vahid aşağı sürüşdürüblər. Hal-hazırda a bərabərdir neçə? 3-ə. B neçə bərabərdir? B bərabərdir mənfi 2-yə. İndi isə onu dəyişiblər. Deməli, A 6 vahid sola sürüşübsə, 3 çıxılsın 6, bərabər olacaq mənfi 3-ə. B isə mənfi 2-dir, onu da 3 vahid aşağı sürüşdürüblər. Çıx 3 bərabərdir mənfi 5-ə. Bu verilənləri yerinə yazsaq, verilənləri yerinə yazsaq, onda alarıq ki,
çevremizin tenliği olan x üsteğel 3'ün kvadratı üsteğel y üsteğel 5'in kvadratı beraberdi 16'ya. Radius değişilmez olup kalır 16. Son vaziyette tenliği çevremizin tenliği olacak böyle.